sıxışmaları yoxdur. Azərbaycan cəzinə sıxışıracam. Azərbaycan cəzinə dərz olan sərhədləri deyəcəm. Özəl məsələləri deyirəm. Cəlbədə deyirəm. Qısa, konkret. Biz nə etməliyik? Hac olun. Reza mənim ən yaxın dostlarıma qalır. Dostlarıma qalaşır. Rezanın yazdığı çatı şehirləri və bu yaxında Almanya'da mənə gövdəli o qəzəl hələ mənim ağlına çıxır. Çox gözəl bir qəzəl yazmışdı, görməmişdi. Siz nə etməli? Azərbaycan gəncliyi. Fədaizm dövründə qulluq var, quldarı var. Kim kimi idi? Bugün də Azərbaycan gəncliyi bəzi partiyaların əlin altında dayanır. Və sərbəstlik yoxdur. İncim, mən açıq-aydın açıq. Götürək 88-dən bəri, 90-cı illərdən bəri. Mən gəncəm. Və deyir, Azərbaycan gəncəyi nə vaxt qalxdı, mən bayraqları onların önündə qaldırıb, önündə gedəcəm. Və indiki hakimiyyətə son qazı. Yırtıcı İlham Əliyevizin hakimiyyətinə. Qanisə İlham Əliyevizin hakimiyyətinə. Çünki o bizim başımızı kəsir, biz onun başını kəsməliyik. Kimlərlə nə? Azərbaycan gəncliyindir. Bəzən deyək ki, asaqqaldan qozalar kəsir. Valla, mən kəsir, sən Azərbaycan gəncliyindir, istəyirəməyəcəksən. Çünki bu yolu yora yola gəldik ki, əzətlər gəldik çəkdik ki, türmədə yətlət gəldik ki, hələ mənim qabırqalarım muzika çalır. Yəni, mənim 12 qabırqama heç bir saldır. Ağız, burun sınıq qırılıb, çəyə qırılıb, hamısı qırılıb, baş göz alınıb. 459 adı yolda həbs olunmuşam. Siz sindirə bilməz elma Türk olcundur. Bir əli elçi bəy bilib, bir əsə bəy bilib. Bir əsə Sadar bəyin qardaşı İskəndər bəy bilib. Mən kiməm ki, siz kəsbəs otay birində? Olmuşam. Mən bir gündə 7 Respublika Türk Dili Xalqanı ayağa qaldımışam ki, ermənilərə qalışır. Və erməni bu avuç qalmasına qalışır. Çünki bu gün siz gənc Azərbaycan gəncliyi hansısa partiyanın əlin altında dayanmışsınız. Niyə? Çünki orası partiyanın gəncisi, bu partiyanın gəncisi sevmir, orası onu sevmir və azərə gələn birbirinə deyirlər. Niyə? Bəs tutan üçün azadlığa da demokratiya bütün, çıxan azadlıq meydanda alalım. Çıxan azadlıq meydanda alalım. Bugün o balaca azadın sözü böyük, əgər bir əkli balaca bir azadın meydanı Azərbaycan gəncisi ala bilmirsə, demək sən heç qaravat ala bilməyəcəksən. Sən öncə azadın meydanı ələ kəsirməsə, yoxdur qaracağın, sənin qaracağın azadın meydanı. Nəsir kökünə qalışır? Bir kimi adamın ki, 347 milyon dollar qarcı bayanada pul ola. Nə deməkdir? Çünki bizlər elə bir gəkir, fedalizm dövrünü kimi hansı zəsir bir barbaq göstərir, biz mürədir. Rizə bilir, əgər bizi Amerika bir şeyə, həsəbi bir şeyə kimi, xadrəkə bir şeyə kimi, 80 dənə gənc təşkilatı bir yerində birləşmir, öz önümdə də özüm olurdu. 90-cı illərdə. Və Amerika səmri mühasirə alırdı, Fransa səmri mühasirə alırdı. Düzdürmürsən. Və hanı indi o gəncəyik? Hara gedir. Kalısı vurmaq deyil. Ya kimsə yaxşı giyinmək deyil. Açıq bildirirəm. Bir-iki yerdə çıxışımda edirkən, varım da olub, dövlətim də olub, maşınım da olub, hər şeyim olub, müsadir olunub gedim. Özü də bu gündə xarici vətəndaşım. Mən Türkmənistan vətəndaşıyam. Mən kim vətəndaşı qalırmışam. İndi mənə sizə Azərbaycan gəncə bir dənə böyük xaşıq var. Mənə dədəmdir. İlk ədə etməkdə dədəm deyən sözü məlumuşam. Nəyə qalacaq? Mənə bir çəkin ki, burad dolacaq, Azərbaycan gəncə dolacaq, burada hər şey olacaq. Amma baxarım ki, həmin ki, gələm uşaqlar, gəncələr, bağışlı uşaqlar deyilmə, bəzilər, üzr istəyən xanımlar, bizim üzrə bilən xanım və o cümlədən ki, gələ bura azılıq olur. Burada yer təmin olmuyor. Çünki böyük, Şamaxıda böyük şairli çıxır. Nəsimi, özə şair nəsimini mən vurgulayam, dəli divanəsiyə. Mirzə Əkbər Sabir, onun da dəli divanəsiyə və Mirzə Satıcı. Şair. Özə də yazdım. Həcə olsa onun yazdığı o satırır şeirlərə, hansı iqtidə, hansı şair bu gündə yazar ki, ay, burun yekər, əl milliyyəti bilinməyən, Türk oğlu mənəm, sənin milliyyətin nədir? Yəni, sənin bir çıvalasan, nədir? Üzür istəyəm buradakı namazımla. Açıq-açıq da, ona görə bura yaşamaq lazım idi. Fazilotlara görəm, çox fəal-fəal olsun.
Amma açıq bu da fəallanmaq lazımdır. Hərdən ağzınızı bürürsünüz də? Baş adlarla ağzınızı bürürsünüz. Mənə baş adlar yox. Mənə adlarla necə mənə ağız adlarla yazdım, o ay da mənə ağzı bürür. Hansı anla? Fazilatı mənə çox adım var. Deyim, 225 ilə. Amma xüsus öz adımla yazıram. Öz adımları deyirəm. İlə Azərbaycan dövlətçiliyi, biz onda qalib gəldi, Qarabağ azad edəcəyik. Azərbaycan dövlətçiliyini nə vaxt erməni kürt birləşmələrdən, nəzi birləşmələrdən etdikdə azad etsək, onda biz Qarabağda olacaq. Böyükdən böyük Azərbaycan qalacaq. Çünki biz bozduqlar, ölməz bozduqlar. Biz ölməz bozduqlar. Böyük Türkün birliyi, Türk birləşmələrə gedən yox. Turanlar, Ulu Turanlara gedən yox. Böyükdən böyük Azərbaycandan gedir. Biz böyük Azərbaycandan qalacaq. Və Türk birliyində qalacaq. Amin inşallah. Görəcəm inşallah. Onlar yerə parçalanmış Azərbaycan torpaqlarını birləşdirəcək. Amin inşallah. Gəl tamamda görən nəhlə toxacaq, ekranlarınızda görən nəhlə toxacaq. Onlar oldu, gör sağlıq anladın. Biz sizi hamımızı bu yolda böyük inqilablara, artı inqilab yetişir. Şərqdən başlayan inqilab Azərbaycanda bitəcək. Böyükdən bir Azərbaycanda bitəcək. Böyük Azərbaycan olunca. Sizi bu arzə sağlıq və İlham Məliyevizin nəsil kökün kəsməyə çağırır. Yalnız mənə gəlir. Yalnız üçün olunmuşum. Ödəmədən baxın. 459 an tutulmuşam. Bitonları üstündə yapmışam. Dəmir rahatları üstündə yapmışam. Qosmuyum. Cavan alman kimi. Ona ölçü mən sizin qarşı özümü cavan hesab edəm. Və cavan kimi də qalxacaq əldə bayraqlar. O parametri üzərinə və prezident abadın üzərinə mələcəm. Çağırın, sizə təşəkkür edin. Amma gözü yəksin.